Gününüz uğurlu olsun. Yenilik gündəliyi, bilgi paylaşımını izləyirsiniz. Əvvəlcə yenilik xəbarları başlıqlarını təqdim edirik. Türkiyəli hərbiçilər, erməni çobanları əsir götürüb Quba şəhərindəki Media Şəhidlər Parkında tədbir keçirilib. Yenidəhli şəhərinə uçuşlar başlayacaq. İndi isə daha ətraflı. Sosial şəbəkələrin erməni segmentində Türkiyəli hərbiçilərin Ermənistan sərhədini keçməsi ilə bağlı məlumat yayılıb. Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin Ermənistandakı Sərhəd İdarəsi və Milli Təhlükəsizlik Xidməti erməni mediasında türkaly hərbçilərinin Ermənistanın Araqatsavan kəndində dövlət sərhədini keçməsi ilə bağlı yayılma məlumatları təqsib edib. Bu barədə məlumatı Sərhəd İdarəsinin mətbuat xidməti yayib. Sözügedə məlumat həqiqətə uyğun deyil. Hazırda dövlət sərhədinin mühafizəsi xidməti gündəlik rejimdə həyata keçirilir deyə məlumatda deyilir. Ermənistan xəstə ideyalarından əçincə və bu cürnə Ermənistan cəmiyyətində davamlı olaraq Türkiyə və Azərbaycan əleyhinə uxtar məsullardan istifadə edir, kampaniyalar aparır. Bu da kampaniyanın bir tərkib hissəsidir. Düz Ermənistan sərhəd xidməti Ermənistanın adiyyatı qurumları bunu təsdiq ediblər. Əvvəldən belə bir fərq qeyd alınmırdı. Türkiyə ordusu, Türkiyə sərhəd qulluları heç bir zaman belə bir valid fürsətmi əksinə hətta ola bilər ki ermənistanın çobanları azaraq sərhəddi keçsinlər yenə də türkiyə onlara qaytarıb ermənistana təhfil verir. Yəni türkcə dövlətin ermənistanın çobanları iləsi gürdür məsələyə ehtiyacı var. Am bu cəmiyyət də o, o sarsaq fikirləri yaratmağa yönəlmiş növbəti ideyalardan biridir. Qeyd edək ki, sosial şəbəkələrin erməni segmentində yayılan məlumata görə, guya Türkiyəli 3 hərbçi sərhəddi keçərək erməni çobanları əsir götürüb. İddialara görə çobanlar Rusiya tərəfinin köməyi ilə geri qaytarılıb. Akif Şixşərimli Nəsət yenilik gündəlik bilgi paylaşmaq üçün. Mediyanın İnkişaf Agentliyinin təşkilatçılığı ilə iyulun 22-də Şuşada Milli Mətbuat Günü münasibəti ilə mediyada qlobal trendlər, yeni çağırışlar mövzusunda beynalaxaq media forumu keçirilib. Forumda əvvəlcə Azərbaycan Respublikasının Dövlət Himayəsinə səsləndirilib. Sonra Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hökmat Haciyev Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 22 iyul Milli Mətbuat Günü münasibəti ilə Azərbaycanın media nümayəndələrinə ünvanladığı təbrik məktubunu oxuyub. Azərbaycan media nümayəndələrinə. Hörmətli media nümayəndələri, əziz jurnalistlər. Sizi Azərbaycan Milli Mətbuatının yaranmasının il dönümü münasibəti ilə Səmə miqaddan təbrik edirəm. Müstəqillik dövrümüzdə ilk dəfə Azərbaycan jurnalistləri Ermənistanın 30 ilə yaxın davam edən işğalından sonra özpəşə bayramlarını ölkəmizin mədəniyyət paytaxtı Milli Mətbuatımızın inkişafında xüsusi yerə olan Qarağəhancın tacı Şuşa şəhərində qeyd ediblər. Milli Mətbuat Günü ilə bağlı Şuşada keçirilən ilk tədbir zəngin ənənələrə malik Azərbaycan mediasının tarixində aləmatlar hadisə olacaqdır. Azərbaycan mətbuatının 147 illiyi münasibəti ilə hazırlanmış videoçaq nümayiş olunub. Təqdim etdim ki, marifdə Forum işini panel izahatları ilə davam etdirib. Forumda Azərbaycanın media nümayəndələri, ekspertlər və rəsmi şəxslərlə yanaşı xarici media təmsilçiləri də iştirak ediblər. 22 iyul Milli Mətbuat Günü Quba şəhərindəki Media Şəhidlər Parkında qeyd olunub. Şimal bölgəsində çalışan bütün media qurumlarının nümayəndələri 22 iyul Milli Mətbuat Günü ilə bağlı Qobadakı Media Şəhidləri parkına toplandılar. Tədbirdən öncə şəhid jurnalistlərin xatirəsinə ucaldılan abidə önünə güldəstələri düzüldü. Abidə ünə gül dəstələri düzüldükdən sonra Azərbaycanın dövlət himni səsləndirildi və torpaqlarımızın azadlığı uğrunda şəhid olan vətən oğullarının, həmçinin düşmən təxribatının nəticəsində şəhidlik zirvəsinə uçalan media nümayəndələrinin xatirəsi ehtiramlandırıldı. Şəhidlərin əziz xatirəsi yad edildikdən sonra Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev çıxış edərək bildirdi ki, 147 il əvvəl əsası Həsən və Zərdabi tərəfindən qoyulan Azərbaycan mətbuatı ötən hər ildə yeni-yeni keyfiyyət göstəriciləri qazanır. Prezident İlham Əliyevin qayğısı sayəsində milli mətbuatımız sürətlə inkişaf edir. Dövrün nəbzsini tutmağı bacaran, əsl həqiqətləri dünya iqtisaimətinə doğru şəkildə çatdıran jurnalist kadrlar yetişib. Milli mətbuat günü ilə bağlı keçirilən tədbirdə bölgədə çalışan jurnalistlər də çıxış edərək öz işinin öhdəsindən şərəflə gələn jurnalistləri təbrik ediblər. Öz çıxışlarında ölkəmizdə media nümayəndələri üçün yaradılan şəraitdən söz açan jurnalistlər 147 ildə Azərbaycan jurnalistikasının keçdiyi çətin və şərəfli yoldan danışıblar. Çıxışlarda həmçinin qəlib ölkənin jurnalistləri olmaqdan qürur duyduqlarını vurğulayıblar. Azərbaycan jurnalistikası çox şərəfli bir tarixi yol keçmişdir və 44 günlük vətən müharibəsində də bizim jurnalistlərimiz bir daha söz sahib olduqlarını, həqiqətlərini Azərbaycanın həqiqətlərini bütün dünyaya çatdırdılar. Canlarından hətta keşdilər və amma məsələlərindən dönmədilər. Azərbaycan jurnalistləri e, cəmiyyətimizin bütün deyək ki, aynasıdır. Bütün halları, bütün yaxşını da, pisini də sabir demişkən, həm yaxşını, həm də həqiqətən dünya ictimaiyyətinə çatdırmağı bacaran söz sahibləridir. Bu qalıb ölkənin jurnalist olmaqda Qalib ölkənin bayaq Xaçmazda da bu söz işlənildi. Qalib ölkənin jurnalist olmaq da bizə nəsib oldu. Biz çox şükür ki o günləri gördük. İndi biz Jurnalistlərimiz sərb sərb sərbəst şəkildə gedirlər cəfə bölgəsinə. Mən özüm şəxsən şimal bölgəsinin e, bir mətbuat nümayəndəsi olaraq e, bir dəfə Şuşada olmuşam, 2 dəfə Cəbrayılda olmuşam, bir dəfə Zəngiləndə olmuşam. Ya möhtəşəm səfərlər təşkil olunur o işğaldan azad olunmuş rayonlarımıza və biz jurnalistlər də ora getmişik. Jurnalist həmişə öz peşə borcunu ləyaqətlə yerinə yetirməlidir. Əsas Jurnalist həqiqəti əks etdirməlidir. Bizim boynumuza da jurnalist kimi məsul vəzifələr düşmüşdü. Çünki Azərbaycanın azadlıq mirasçısında, yəni müstəqilliyin əldə edilməsindən başlayaraq vətənpərvər jurnalistlərimiz bütün sahələrdə öz qələmləri ilə dövlətçiliyimizi möhkəmləndirməyə çalışmışlar. Onlar cəfələrdə olmuş Azğın düşmənə qarşı vuruşlarda iştirak etmiş, güllədən və ya hətta ki bomba səsləri ilə qorxmamış, öz peşi borclarını vicdanla yerinə yetirmişlər. Milli Mətbuat gününü həsrətli tədbirdə çıxış edənlər 44 günlük vətən mübarisində Azərbaycanın döyüş meydanında olduğu kimi, informasiya savaşında da qələbə qazandığını dedilər. Tədbir vətənpərvərlik ruhlu musiqilərin səsləndirilməsi ilə sona çatdı. Xanım-xatun Vilayət Əkbər Akif Şıqgərimli Qafqaz TV. Xaçmazlar şimal bölgəsində fəaliyyət göstərən kütləvi informasiya vasitələrinin nümayəndələri Milli Mətbuat Günü münasibəti ilə təltif olunublar. Azərbaycan milli mətbuatının yaranmasının 147 illiyi münasibəti ilə Xaçmaz rayon icra hakimiyyətində mətbuat nümayəndələri ilə keçirilən görüşün əvvəlində şəhidlərimizin xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. Rayon icra hakimiyyətinin başçısı Elnur Əzayev mətbuat işçilərini və jurnalistləri peşə bayramları münasibəti ilə təbrik edib, onlara məsuliyyətli fəaliyyətlərində uğurlar diləyib. Bildirilib ki, ümumilikdə ulu öndər Heydər Əliyev mətbuatın problemlərinin həlli ilə bağlı ondan çox sərəncam və fərmanı imzalayıb. 1999-cu ildə Kütləvi informasiya vasitələri haqqında beynəlxalq tələblərə cavab verən qanun qəbul edilib. Ümumilli lider Heydər Əliyevin 1998-ci il 6 avqust tarixli sərəncamı ilə Azərbaycanda senzura ləğv olunub. Qeyd olunub ki, hazırda ölkəmizdə söz və mətbuat azadlığına, kütləvi informasiya vasitələrinə ən yüksək səviyyədə diqqət və qayğı var. Çıxışlarda bu il 90 yaşını qeyd edən Xaçmaz qəzetinin fəaliyyəti yüksək qiymətləndirilib. Redaksiya əməkdaşlarının rayonun ictimai, siyasi və mədəni həyatında yaxından iştirak etdiyi vurğulanıb. Tədbirin sonunda kütləvi informasiya vasitələrinin nümayəndələri Milli Mətbuat Günü münasibəti ilə Xaçmaz rayon İcra Hakimiyyətinin fəxri fərmonları ilə mükafatlandırılıblar. Xanım Xatun Akif Şıqgərlimli, Qafqaz TV. Azal avqustda Hindistanın Yeni Dehli şəhərinə uçuşlara başlayacaq. Azərbaycan Hava Yolları avia şirkəti avqustun 9-dən etibarən Heydər Əliyev beynəlxalq aeroportundan Hindistanın Yeni Dehli şəhəri marşrutu üzrə bilet satışına başlayıb. Azaldan bildirilib ki, cədvələ əsasən uçuşların tezliyi həftədə 2 dəfə təşkil ediləcək. Bakıdan uçuşlar çərşənbə axşamı və cümə günləri, Yeni Dehli şəhərindən isə çərşənbə və şənbə günləri yerinə yetiriləcək. Qeyd edək ki, AZAL Bakı-Yeni Dehli-Bakı marşrutu üzrə uçuş proqramını Zil Global Group şirkəti ilə bir həyata keçirir. Aviya biletləri avia şirkətinin rəsmi www.azal.az saytında həmçinin avia daşıyıcının akkreditə olunmuş agentliklərində rəsmiləşdirmə mümkün olacaq. Aviya biletin dəyərinə baqajın pulsuz daşınma norması həmçinin tam çeşiddə soyuq və isti qidalar daxildir. Həmin reislərə müəyyən edilmiş daşınma şərtlərini uyğun gələn və qüvvədə olan epidemioloji məhdudiyyətlər şəraitində uçuşuna icazə verilən sərnişinlər qəbul ediləcək. Hindistana getməyi planlaşdı çıxan bütün sərnişinlərə uçuşdan əvvəl bu ölkəyə daxil olar­kən qüvvədə olan qaydalarla ekranda gördüyünüz bu link vasitəsilə tanış olmaq tövsiyə olunur. Azərbaycan­a giriş qaydaları haqqında məlumatla isə bu linkdən ətraflı tanış olmaq olar. Yəniyimizi haqqında bilgiləyəcünləşdiririk. Ekologiya və Təbiət Sərvətləri Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, günün 24-də Bakıda və Absheron yarımadasında hava şəraitinin dərişkən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində bəzi yerlərdə yağış yağacağı gözlənir. Ara bir gücdənə şimal-qərb küləyi əsəcək. Absheron yarımadasında havanın temperaturu gecə 21-24 dərəcə, gündüz 30-32 dərəcə isti olacaq. Bakıda gecə 22-24 dərəcə, gündüz 30-32 dərəcə isti olacaq, proqnozlaşdırılıb. Субтитры создавал следует... Atmaz ver təzyiqi 757 mm civəsütunu təşkil edəcək. Nisbi tutubət 70-75% olacaq. Azərbaycanın əksər rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Lakin gündüz şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə şimşək çaqacağı, ara-bir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 21-25 dərəcə, gündüz 30-35 dərəcə, dağlarda gecə 10-15 dərəcə, gündüz 16-20 əcə izdə olacaq. Belə, bu saatda çatdıracağımız bilgiler bunlardır. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə, hələlik